Qulyev Atif Ayıboğluyan, Şahbüzr oyunun Badam kəndindən, 1973-cü ildə anadan olmuşam, 1991-ci ildə həqiqi hərbi xidmətə çağırılmışam. 1992-ci ildə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğrunda gedən ağır döyüşlərdə 92-ci ildə gözümü itirmişəm. Mənim haliyədə gözümün biri şüşə gözlü, yəni bunu elə bir çıxardım, qoyana bir də siz də baxın, baba bu gözdür. Bu əldir. Bu, hər kəs buna xahiş edirəm, diqqət eləsin, diqqətlə baxsın. Azərbaycan Respublikasında 29 ildir ki, mən kirəyə yaşayıram, Nizami rayon, Zəmkid Naxçıvan 6, ev 62-də. Ailəm, uşaqlarım, nəvələrim, hamısı bir yerdə kirəyə yaşayıram. Bütün rəhbərliklərə, nazirlərə, icra başçılarına, hamısına müraciətlər eləmişəm yazılı formada. Mənə heç kimlə köməkli eləməyib. Nə də bir yaxınlıq eləmiblər ki, nəsə bir kömək gözləsinlər. Hansı bir nazirə də demişəm, icra başına da demişəm, deyib ki, mən prezident zat bura təyin eləməyib. Deyib ki, kimə nə deyirsən, deyib. Bəs kim təyin edib onları? Vallahi bilmirəm, onları təyin edən adam yəqin ki, bizim prezidentimiz olar. Prezidenti də saymamazlıq edirlər. Prezident administrasiyasının yeni yadalmış rəhbərliyində. Demək, Zeynal Nəqdəliyevin qəbulunda oldum. Dedi ki, prezidentin məktubunu ver, prezidentin məktubundan sonra zəng eləyəsiniz, nömrə vermişlər. Zəng elədim, dedilər, nə prezident, nə bir şey, nə məktub, get kimə şikayət etsən elə. Gəldim sonra prezident aparatına bırar. Müraciət elədim ki, bəs belə-belə, Zeynal Nəqdəliyevin qəbulunda da oldum, mənə bu cavabı verdi. Dedilər, ola bilməz, bir də gedirək. Getdim, Şəfiqə xanımın təzdən yanına getdim, dedi ki, biz səni tabi də qəbula yazmayacaq, get kimə şikayət etsən elə. Prezident administrasiyası yeni yaradılmış prezident administrasiyasının qəbul şöbəsinin rəhbəridir. Yazılan, orada qəbula yazılanın rəhbəridir. Da biz bu ölkədə prezidentdən safayım kimə güvənək, kimə sözümüzü deyək. Bu bizim polis asaçlarımızı qoruyanlar, Allah canlarını sağ eləsin. Hamısı da mənə tanıyır, hamısı da görür. Hamısına da böyük bir hörmətim var. Mən kiməsə hörmətsizlik eləməmişəm, deyəsiniz ki, hörmətsizlik eləyib. Bu adam danışıqdanmı, oturuşuqdanmı, duruşuqdanmı, bu hörmətsiz insandır. Bax burada bütün məktublar, bax burada var, bax. Burada Azərbaycan Respublikasının, bax bu prezident administrasiyasından verilən məktublardır. Bax burada da bu bələdiyyənin verdiyi sənəddir, kağızıdır. Yazıb ki, biz heç nə eləyən marik, prezidentlikdir torpaq. Biz torpaq vermirik. Kirəyə yaşayıram, qardaş. Bu da o vaxtı yazılmış Hacı Bala Abdalıbovun öz imzası ilə Başkərin verdiyi qərar. Yenə də burada, baxın, hamısından da var. Burada yenə yazıblar ki, Azərbaycan Respublikasının prezidenti 2008-ci ildə sərəncam imzalayıb, dövlət və bələdiyyət mülkiyyətində olan torpaqlar hərzacılan müsabiqə yolu ilə satılır. Qardaş, prezident bizə bu üçün də qayğı göstərir, bizə köməkliyə eləyir. Bunlar deyək ki, nə prezident var? Ayıb deyək, belə bir dövlət məmurlarına ayıb olsun. Millət vəkillərinin hamısı ilə görüşüm olub. Sözümü demişəm, nazirlərlə görüşüm olub. Bu, burada hamısını da, bütün nazirlərlə qardaş yazmışam, pozmuşam. Kimə də deyirsən, deyir ki, kimə şikayət edirsən elə. Bu ölkədə prezidentin sayan yoxdur, prezidentin verdiyi fərmanlar da bizə aid deyil. Geç kim, hansı ölkəyə deyir. Hala mənə bir dəfəmdə şeylərdilər, dedilər ki, sən get Amerika səfirliyinə, Fransa səfirliyinə, İngiltərə səfirliyinə, get ora müraciət elə, bax onlar sənə qəbul eləyər, sənə köməkli göstərirlər. Getdim, çıxdım yuxarıda, buradan yuxarıya, belə mənə göndərdilər, getdim Taznı Targovu tərəfə. Getdim orada. Orada da bir dənə şeylədim. Dedim ki, belə mənim familiyamı götürdülər. Dedilər ki, biz sizinlə əlaqə saxlayacaq. Gəldim ora. Təzdən dedim ki, bəs nömrə vermişim. Dedi ki, bəs bizdə icazə yoxdur. Gərək sizin prezidentiniz bizə elə bir şey göstəriş verir ki, bunun Azərbaycan vatandaşlığından çıxarılacaq. Dedim, mən nətəri, mənə başa düşə bilməmi. Mən prezidentə yazılı sürətdə vermişəm. Yazılı sürətdə sənət var orada. Yazılı sürətdə vermişəm. Hələ burada Zeynal Nəqdəliyevə məktubu da verdim, prezidentin o məktubları. Niyə qardaş, qurban olun sizə, siz mənim hamımız qardaşımsınız, mən sizin üçün, xalq üçün canımı qoymuşam. Amma
Deyir ki, burada belirlidir, deyir ki, sen prezidentin məktubunu vermişsən bizə, bir də ver. Deyirəm, 5 dənə məktub verim, onda nə? Bəs nətər olur? Tağım əllim buradan mənə belirlidir, deyir ki, ada sən nə? Gəlirsən, biz sənə neyin yəyir? Biz torpaq ardan alaq verək. Deyirəm, bəs sizin nətər o ticaret mərkazınız var, bir belə villalarınız var. Bunu hardan almışsınız? Bak kardeş, mən gedim bu vətən üçün canımı verim, bu torpaq üçün. Biz torpaqdan yana çalışmışız, bayraqdan yana çalışmışız. Biz bayrağı ucaldırıq, ha kişi. Bu qurumçaqlar bizim bayrağımızın üstündə, yeri ayağın altına qoyub, belə vurur üstünə. Şeydə icra hakimiyyətində, Nizami rayon icra hakimiyyətində. Coşqun Cəbrayılov bura təzə veriləndə, mart ayının 5-də getdim gidim yanına, təyfədəş dedim ki, mənə qəbul elə çox adam var. Dedim, təyfədəş sizə sözümü deyil. Prezident necə suallarla cavablandırmışsa buna, mən də o sözləri buna tövsiyə kimi dedim ki, bax, bizim prezidentimiz sizə bu şeyləri elə ki, şahid ölərlərini köməkli göstərin, Qarabağ əllərini köməkli göstərin. Böyük prezident mənə qoymayıb ki, buram, mən duram bunlara köməkli göstərin. Nə deyirsiniz? Nə tər deyirsiniz? Sonra çıxdı getdi, o mənim yanına çıxdı getdi, o nə? Dür ki, köydü. Sabah sizi araşdırıb deyəcəyim. Səhərcə getdim, dedilər, xahiş edir, biz də buralara gələ biləm. Geç kimə şikayət edirsən elə. Dedim, utanmırsınız, ayıb uza gəlmirə. Bizim hörmətli prezidentimizə gör nə qədər hörmətsiz deyirsiniz. Sizin hörmətiniz yox, qanacağınız yox, qabiliyyətiniz yox, mənliyiniz yox. Sizi bura təyin edən bizim hörmətli prezidentimizdir, siz ona da hörmətsiz deyirsiniz. Siz nə tər şəxsiyyətsiz adamsınız. Qardaş, mən gedim canımı qoyum. Özdə 3 nəvəm var, balalarımın canına, nəvələrimi birdən görsən o soyuqda titirirlər də, heç nə olmur axı, aldığım pensiyadır da qardaş, pensiyayla mən uşaq dolandırıram. Bax, deyir ki, de kimə deyir, gəldim bura, buradan 9-cu bölməyə rəisi, Allah canını sağırəsin, bizim yaxın qardaşdır, Esəvar müəllim deyirləşir, Zəhvir, burada mənə deyirdi, Esəvar müəllim sana çağırır. Gedirdim ora, dedim Esəvar müəllim, qurbanım sizə, başıza dedim, bana mən neyini, gedirdim naziriyə. Dedim, bana mən kimə deyim sözümü, dərdim kimə deyim. Deyir, açıb, bizə də belə deyirlər də, neyini, bizi qalırıq hissələrdə. Utandığımdan, paralarımın önünə qayıdıb çıxıb gedirdim evə. Deyirdim, cəhənnəm olsun, nə olacaq? Vaxt gələcək, bir gün gələcək, bizim hörmətli prezidentimiz yəqin ki, bunu görəcək. Nə köməkliyi eləyəcək, eləməyəcək. 2019-cu ildə də apardım, Ulu Öndət Heydər Əliyevin adına, andosun ona, buradadır, məktub da var. Bütün məktubları küçədə kopya elədim. Apardım, qoydum qəbrin üstünə. 2 saniyə saymadı, götürəndə dedim, onu qoyun yerinə, möhkəm dedim. Dedim, onu qoyun yerinə, onu ya Heydər Əliyev oxuyacaq, balaca. Ya onu İlham Əliyev oxuyacaq, ya da ki, bunu Mehriban xanım oxuyacaq. Da burada başqa adam yoxdur. Mənə dedilər ki, sən şey gözləyir, başçı gözləyir. Gəlin bir başçı dedilər, nə Heydər Əliyev, nə prezident, hə? Heydər Əliyev o dünyadadır, bu dünyada da bizi prezident təyin eləməyib. Ki, kim mənə deyirsən? Baxdım bunların sifatını, balalarımıza nə tökdü? Dedim, utanın, ayıb uza gəlsin. Siz necə şəxsiyyətsiz adamsınızsa, bizim hörmətli prezidentimizə siz şəxsiyyətsiniz, ona hörmətsiz deyirsiniz. Dedim, şəxsən mən prezidentin yerini utanaram ki, sizin kimi dövlət məmurunu qoyan bura, gəlsin burada şey eləsin, icra başlıq. Tüpürüm sizin yerin kişiliyi uza, tüpürüm sizin qeyrəti uza, qeyrəti uzun namusu uza qaytardıqdala, nə istəyirsiniz? Kişiliyi uza qaytardıqdala, nə istəyirsiniz? Da bu ölkədə nə istəyirsiniz? Mən prezidentimizdən xahiş edirəm, başqasından yox. Nə naziri lazımdır, nə obisi, nə bu şey. Mən öz prezidentimizdən, Mehriban xanımdan xahiş edirəm, məni qəbul eləsinlər, bax bir də göstərirəm, baxsınlar, bax bu budur. Baxsınlar, 29 ildir kirayə yaşayıram. Ailəm, uşaqlarım, nəvələrim, bunların varı dövləti başına dəysin. Mənə də köməkli eləsinlər, mən də yaşayıram. Balalarımı yaşadım. Təşəkkür edirəm hamıza, mən bütün xalqıma canım qurbandı. Sizlərin hamıza canım qurbandı, qardaş. Sizin də qulluğunuzda hər zaman, hər dəqiqə hazıram. Allah sizin də canınızı sağlasın, hörmətiniz artıq olsun. Axırıncı sözü prezidentimizdən xahiş edin, mənə qəbul eləsin. Başqa şey istəmir. Sağ olun, sizə təşəkkür edirəm, minnətdarım.